Ciyərlərin obstruktiv xəstəlikləri, yəni bronx spazmı ilə gedən xəstəliklərində ən əsas müayinə üsulu spirometriyadır. Buna el arasında spirografiya və yaxud tənəffüs testi də deyilir. Bu sadə müayinə üsulu çox böyük informativ əhəmiyyətə malikdir. Yəni xəstələrin dəqiq diaqnozunun qoyulmasına, hansı mərhələdə olmasına və müalicəsinin gedişini izləməyə icazə verir. Spirometriya müayinəsi Lor Hospitalın Ağciyər və Asma mərkəzində dəqiqliklə aparılmaqla dəqiq diaqnoz qoyulmaqdadır və xəstələrin effektiv müalicəsinə böyük kömək göstərməkdədir.